Lobsterimiz hazırdır. Herkese salam. Yadınıza gəlirsə, krab videosu paylaşmışdım və demişdim ya TikTok'da ya Instagram'da 10.000 like yığarsa lobster alıb çəkəcəyik və təsəvvür edin artıqlaması ilə həm TikTok'da, həm Instagram'da 10.000 like üzəri like gəldi və biz nə elədik? Lobster aldıq. Çəki də budur. Reklam filan deyil. 45 manata almışıq. Belə bir lobsterdir. Nədən gəlir? Kanada'dan. Kanada'dan gəlib, indi bunu açıb hazırlayacaq. Görək necədir. İndi aç bunu. Buyurunuz. Ho. İyisi gəlir. Dəniz ilə. İçindən təsəvvür elə barmaq burada lobster çıxacaq. Aha, nəsə görsəndi. Bəs də. Wow. Ərisin geri dönüş edirik. Ərməni gözləmə, yəni. İğne gülüm, iğne bu metane. Ay gel buradan. Posterimizi göster kameraya. Geçeneydi, krabdan da geçeneydi. Ha, pütövdü, krab kırılırdı. Demek çok dondurulmuş. Ayalar var. Burasında da etler olur bu hissesinde de. Apararak bunu pişmeye. Cemi 2 dakika kifayet. Telefon. Üstünde yazılıb ki 2 dakika kifayetti. Biz bir 5 dakika koyacağız. Kaynasın. Lobsterimiz hazırdı. Bu elə bir şeydi də, suyun altındakı tarakan. Yanında bu sweet chili sosundan da var. Başlayaq. Mən burasını istəyirəm. Mən də əlini istəyirəm. Ən çox əti, uydu o tikanlı deyə. Out! Dəhşət tikanları var, baxın. Əlim, batdı əlimə. Out! Buna bax, qanladı. Ne çetiniymiş bu yemek? Sosun içine. Aha. Bu da ne? Diş hekimleriyle emektaşlık edin. Bunun öz açan şey oldu. Ete bak. Wow. Uyda buna bak. Bu bütün et diye. 45 manat verip. Ama idaret olmamalıdır. Lezzetle bunu. Eti. Baxıram dadına. Krabdan da tatlıdır. Krabdan da tatlıdır. Elbette krabda hiç et var idi. Daha ne kadar et var. Au! Yaxşı dadlıdır da mənimkinə. Bu da olur. Wow. Dadlıdır ama her gün yemərəm. Her gün lobster ala da bilməzsən çünki. En sevdiğin dəniz məhsulu hansıdır? Krevetka. Məncə rakta ola bilər, amma yeməmişəm hələ. Burası da doğru. İkra. Balalarını öldürdük. Nə qədədir? Bəzi yerlərdə bunun başını da yeyirlər. Biz onu yeməyəcəyik yəqin ki. Necə təmizləyəm? Məcburum. Bunun nə qədər uşağı var idi? Hayda, süfrə nə gündədir? Axırda çəkərsən. Aa, buna bak. Dişin arasında kalıcı. Təmiz ət. Baxın, nə boyda ət çıxdı içindən. Baxın. Nə qədər rak ola bilərdim. Rak yox. Et. Lobster. Bunun kakaşkaları təmizlənmir. Aynen yedi. Bir dənə sizə süfrəni göstərmək istəyirəm. Şoka düşün. Məncə 35 manat kraba verməkdənsə 45 manat buna verin. Çünki bunun içində yenə də az da olsa ət var. Otur. Hayda su istəyirəm. Sağollaş soram. Bu videoya 10.000 like gəlsə. Yox qaldıraq. 15.000 like gəlsə. Nə alırıq? Qurbağa alırıq. Ya yemiş idi. Nə alırıq? Şey vagyu. Vagyu heç tapmaq olmur ki. Restoranda var. Yaxşı, xərcə salmaq istəyəndə mənim. Yaxşı, bu videoya ya TikTok'da, ya Instagram'da 15.000 like gəlsə Vagyu alırıq restoranda. Restoranda yeyirik Vagyu'nu.
çox bahalıdır, amma düşünürəm maraqlı video alınacaq. Sağ olun. Su, sənə lobster veririm. Pişiklərim lobster yemədən günə başlaya bilmir. Uşi, gəl lobster. Bu yiyəcək.